Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. BMT İnsan Hüquqları Şurası Azərbaycana 259 tövsiyə verib. BMT İnsan Hüquqları Şurasının işçi qrupu mayın 17-sində bəzi ölkələrin, o cümlədən Rusiya və Azərbaycanın milli hesabatlarının müzakirəsi zamanı irəli sürülən tövsiyələri təsdiqləyib. 115 üzv dövlət Rusiyanın ünvanına tövsiyələrlə çıxış edib, 11 ölkə isə öz suallarını bundan öncə göndərib. Beləliklə, bu ölkə 317 tövsiyə alıb. Moskva bu ilin sentyabrından gec olmayaraq İnsan Hüquqları Şurasının 39-cu sessiyası başlayana qədər tövsiyələrə reaksiya verəcəyini vəd edib. Azərbaycana 135 dövlət sual ünvanlayıb. Bakı 259 tövsiyə alıb. Onların arasında söz azadlığının təminatı, seksual azlıqların hüquqları, müxalifət yönlü internet saytlarının bloklanması, seçkilərin və referendumun keçirilməsi şərtləri ilə bağlı suallar var. BMT İnsan Hüquqları üzrə Ali Komissiyasının idarəsi tərəfindən hazırlanan hesabatda bəzi QHT-lərin mövqeyi ümumiləşdirilir. Belə ki, onlar LGBT nümayəndələrinin kütləvi həbsini və onlarla sərt davranışı pisləyiblər. Bakı Şəhər İcra Hakimiyyəti Əmlak Məsələləri Dövlət Komitəsini məhkəməyə verib. Bakı Şəhər İcra Hakimiyyəti Əmlak Məsələləri Dövlət Komitəsi yanında Daşınmaz Əmlakın Dövlət Reyestr Xidməti Bakı Şəhər Ərazi İdarəsini məhkəməyə verib. Bir sayılı Bakı İnzibati İqtisadi Məhkəməsinə müraciət edən Bakı Şəhər İcra Hakimiyyəti torpaq üzrə çıxarışın ləğv edilməsi barədə tələb irəli sürüb. İnzibati məhkəmə icraatına cəlb olunmuş 3-cü şəxs qismində İlham Mahmudov göstərilib. Növbəti xəbərimiz Səhiyyə Naziri Oktay Şirəliyev Ürək Mərkəzini deputatdan aldı. Millət vəkili Azərbaycanın tanınmış cərrahı Rəşad Mahmudov Bakı Ürək Mərkəzinin rəhbərliyindən uzaqlaşdırılıb. Bu barədə Səhiyyə Naziri Oktay Şirəliyev dünən sərəncam imzalayıb. Xəbəri Rəşad Mahmudovun özü təsdiqləyib. Onun sözlərinə görə, Bakı Ürək Mərkəzi ilə bağladığı müqavilənin müddəti mayın 18-də bitib. Müqavilənin müddəti artırılmadığına görə onun işinə xitam verilib. Qeyd edək ki, son vaxtlar Rəşad Mahmudov Səhiyyə Naziri vəzifəsinə iddialı şəxs kimi təqdim edilirdi. Respublika Müalicəvi Diagnostika Mərkəzi nəzdində Ürək Mərkəzi ötən ilin may ayında yaradılıb. Mərkəzə həmin günlər Rəşad Mahmudov rəhbərliyi edirdi. Bakı Abadlıq Xidməti milyonlarla manatı hara xərcləyib? Daha ətraflı növbəti sujetimizdə. Qəribə şəkildə yerli icra hakimiyyəti orqanları ilə əlaqələndirilən Bakı Abadlıq Xidməti adlı özəl müəssisənin fəaliyyəti dövlət büdcəsindən ayrılan vəsaitlərin talan edilməsi ilə bağlı yeni ehtimallara yol açır. Çox milyonluq maliyyə axınlarını nizamlayan Bakı İcra Hakimiyyəti səxavətli şəkildə milyonları özəl strukturlara xərcləyir. İş dövlət strukturlarına çatanda isə xəzinənin qapısı demək olar ki, bağlanır. Onlarla şirkət və ya fiziki şəxs bu qurumdan mallara və ya xidmət göstərilməsinə görə müqavilədə nəzərdə tutulan məbləği belə ala bilmir. Kiminsə nə vaxtsa açdığı büdcə ventilini isə heç kim nəzarətə götürmək barədə düşünmür. Təsərrüfat obyektlərinin sahiblərinin başı hardasa bir ay hesablama palatası auditoriyalarının və ya vergi müfəttişlərinin sorğularının yerinə yetirilməsinə qarışır. Üstəlik, demək olar ki, hər bir yoxlama zamanı hansısa ciddi bir nöqsan ortaya çıxır. Yeri gəlmişkən, auditoriyalardan birinin ötən ilin yekununa dair hesabatı diqqətə layiqdir. Həmin rəydə yaşıllaşdırılma işi ilə məşğul olanların kənardan sifarişlərinin qəbulunu effektiv şəkildə təşkil etmədiyi, yalnız yuxarıdan həvalə olunan planlı işlərlə kifayətləndiyi qeyd olunur. Yəni, sadə dillə desək, yalnız dövlət sifarişini yerinə yetirirlər. Son xəbərimizi diqqətinizə çatdırıq. Qızıl amnistiya gözlənilir. Millət vəkilindən şad xəbər. 2018-ci ildə Azərbaycan Prezidenti tərəfindən ən yüksək əf fərmanının imzalanması gözlənilir. Bunu Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyası Siyasi Şurasının və Prezident yanında əf məsələləri komissiyasının üzvü Məlahət İbrahim qızı bildirib. Məlahət İbrahim qızı deyib ki, bu il imzalanacaq əf fərmanı ilə daha çox məhbusun azadlığa qovuşacağı nəzərdə tutulur. Azərbaycan Prezidenti yanında əf məsələləri komissiyası uzun illərdən bəri fəaliyyət göstərir. Bu komissiya daim çalışır, müraciətlərə baxır. Ölkə Prezidenti Cənab İlham Əliyev və 1-ci Vitsa Prezident Mehriban xanım Əliyeva da cəzasını çəkən məhbuslara qarşı humanizmin tərəfdarı olub. Buna görə də zaman-zaman yüzlərlə insan əfv edilib. Hazırda Prezident yanında əf məsələləri komissiyası müraciətlərə baxır və müvafiq işlər aparır.
Cəzaların humanistləşməsi ilə bağlı ölkə başçısının qəbul etdiyi qərarı nəzərə alsaq, o zaman bu il imzalanacaq əfv fərmanı daha çox məhbusa şamil olacağını söyləmək olar. Ancaq əfv fərmanının dəqiq vaxtını söyləyə bilmərəm. Bu, cənab prezidentimizin bilavasitə səlahiyyətlərinə aid olan məsələdir. Ancaq dövlət başçısı hər zaman olduğu kimi bu ildə ailələri sevindirəcək qərara imza atacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.